Hörmətli qardaşlar, Şərq Türkistan sürgündə hökuməti televiziyasının xəbərlər proqramında Gülşanə qızğın qarşı alınız. Qazaqstanlıq film işləgici Kanat Besekiy tərəfindən işlənən Şərq Türkistan Erkinlik Təhqiqi Sərləvlik yeni hüceyli film görürmələrinin diqqətinə sunuldu. Filmdə Şərq Türkistanın işğal qılınış, iki qıtımlıq cümhuriyyətinin ilan qılınış tarixi, Xitay işğal etdiyi uçurğandan keyin Şərq Türkistan xalqının tartqan zulmü, Xitayning chekidan oshgan irqiy qirg'inchiligi, Sharq Turkistonning mustaqilligini qaytadan asliga keltirish kurashi tanishtirildi. Disney faoliyatchi paychak kasblari tarafidan Xitayning irqiy qirg'inchiligi sherik deb ayblandi. Disney yillik paychak yig'inida inson huquqlari masalalariga javob berish masalasida tutruqsizlik qildi deb ayblandi. Walt Disney shirkati chorshanba kuni ishlagan yillik paychak yig'inida bir əsildar faaliyetçi tərpidin ırkı qırgıncılıq cinayeti kişirik dəb əyitləndi və insan haqları dəfsəncilki səbəbidən işini Rusiyadan uzaqlaşdırıb, iki yüzlümcilik qılğalıqını və bunu körməsk sağalıqını etdi. Əsildar Disney'nin işleri və çətəl təşkilatları bilən boğan münasibətinin insan haqları haqqıdaki təsirini bağlıqan, yıllıq əhvalını oturuğu qoyğan dokulatının təyərilmişini təvsiyə qılğan, Dövlətlik Qanun və Siyasət Mərkəzi Səmimiyyət Biliminin direktori Paul Chesser qararını oturuğu qoydu və yığında söz qılıb, şirkətinin Xitayğa köpləb məbləq salğanlığı, Xitay ırqı qırğıncılıq yürgüzüb atqan atalmış Şinjanda molanı sınğa alğanlığı, Disney'nin yuqarı dərəcəlik başqurğıcıları Vladimir Putin'in Ukraynağa qılğan təcavüzçülüyü səbəbindən Rusiyada yeni kinolarını çıxarmaydığanlığını aytdı. Erkin Asiya Radyosu'nun 22 fevraldaki xəbərinə qarğanda İstanbul'daki Hira Başlanğıc Mektebi, Mektep Müdiri ve ata-analarının etişçə Xitay dairelerinin təlvigi binaen Maarif Ministerliki tərpidin taqı etilgən. Mektep Müdiri Lokmacan'a Maarif bəlgilimlilerine uyğullaşmağalıqı şuna taqaşını qarar qılğalıqını etkan. İstanbul Ölkelik Maarif Başqarımısının başlıqı Levent Yazıcı Erkin Asiya Radyosu'nun ziyaretini qıbul qılıb, parlament əzalarının mektepinin taqılıq qilişini tənqid qılğalıqını, Mektepten takılıp kalmaydığını aytıp, benim bu işle bilen alakam yok. Biz onu takımayız. Ben soruşturup bakay degen. Başministerimiz Salih Hudayir Efendi, Türkiye yakında Xitay'nın talebine binaen bir Uyghur başlangıç mektebini takıdı. Türkiye devamlı Xitay'ını razı kıladı. Uyghurların Türkiye'den kütken ümidi ve Türkiye'ye boğan işençisini yoktudu dedi. Şarkı Türkistan sürgünde hükümeti 10. Mart günü Twitter hesabında biz Türkiye devletini Xitayning Uyghurlarning tili, madaniyati, kimligini yo'qotishdirish chalqini qo'llamaslikqa chaqiriq qilamiz. Turkiya Xitoyga bosh egishning o'rniga Turkiyada ham Uyghurcha ham Turkcha dars beradigan maktablarni ochib, Uyghur turklarining tilini qo'g'dishiga yordamchi bo'lish kerak dedi. G'alaba men g'alaba qilaman deguchilarga mansub. Muvaffaqiyat men muvaffaqiyat qozonman deb ishni boshlab, oxirida men muvaffaqiyat qozondim deguchilarga mansub deydi. Mustafa Kemal Atatürk. G'alaba muvaffaqiyat özlikidən insanga nisib olub qalmaydı. Faqat bunun üçün küçlük iradi bilan özliksiz tirishib, töleşki tegishlik bedelini tölegen vaqtida andan nisib boludu. Hech bir ish qulay vujudqa chiqmaydi. Vatanning mustaqilligini qo'lga keltirish texmi shundoq. Özliksiz izdinish, tar iqitish, zo'ri tepilganda qan iqitish bedeliga keladi. Mushaqqatdan qochqan inson shon-sharafini qo'g'lab yashashga muyassar bo'la olmaydi. Zalimdan şapkat, merhamet kütüş, zalimnin maitini etiştin korkuş, teslimcilik, kulluk, numustur. Hürmetli görürmeler, haberlerimizden köyün Allah için köp rahmet. Kiler kıttım programımız. Görüşkücü Allah'a emanet olun sizlere.